saklama sebebi? Sosyal şebekelerde yol polisiyle sürücü arasındaki mübahisenin görüntüleri yayılıp. Yok açım sen. Saklama sebebi. Diğerinde bir gücü. Ha diyeyim. Videoda sürücü polis emektaşının onu sebepsiz yere sakladığını ve yoklanışın kanunsuz olduğunu iddia edir. Yol polisi ise sürücünü çekiliş etmeyi de günahlandırarak kameranı söndürmesini talep edir. Ona maşından aşağı düşerek söhbet etmeyi teklif edir. Yolun markada vereceğiz. Markada maşın sürürler. Ne de sürürüm? İstesem markanı tutardır da sürerim. Niye sürmüyorum ki? Ben maşını görür, istedim markada sürürüm. Ceza vakti işte. Polisin problemi var orada. Benim polisle problemim yok. Siz gidersiniz. Siz mi? Sutka gözdürse. Ne de gözdür? Sutka. Mübahiseden sonra polis emektaşı hadisə yerine əlavə naryat dəvət edilməsini təklif edir. Sürücü isə polisə danışıq tərzini irad tutaraq, gecə xidmət aparmağın onların vəzifə borcu olduğunu xatırladır. Daha sonra maşına yaxınlaşan digər polis emektaşı sürücüyə arxa ışığının yanmadığını irad tutur və eyni zamanda onun alkotestdən keçməsi üçün cihaza üfürməsini istəyir. Mübahisənin sonunda sürücü cihaza üfürür və onun içkili olmadığı bəlli olub. Bakı Şəhər Dövlət Yol Polisi İdarəsinin İctimai Qurumlarla Əlaqə Bölməsinin rəisi Araz Əskərli bildirdi ki, yol polisinin xüsusən gecə saatlarında istirahət və əyləncə mərkəzlərinin və ya sürücülərin sərxoş halda avtomobil idarə etməsi ilə bağlı ehtimal olunan yerlərdə seçmə üsulu ilə nəzarət profilaktiki qaydada sərxoşluq müayinəsi aparması tam qanunidir və beynəlxalq praktikada da bu proses eyni formada icra olunur. Lakin əməkdaşların sürücü ilə danışıqlarında lüzumsuz diyalog var və buna görə də adiyyatı üzrə xidməti araşdırma aparılır və həmin əməkdaşlar barəsində qanuni tədbir görülür. Hüquqşünas Emil Aslanov isə bildirir ki, sözü gedən hadisədə sürücü saxlanılarkən ona hansısa inzibati xətanın pozulması bildirilmir. Sadəcə ondan sənədlər tələb olunur. Bu videodan görünür ki, şəxs saxlanılarkən ona hansı inzibati xətanın pozulması bildirilmir. Sadəcə ondan sənədlər tələb olunur. Təbii ki, belə olan halda sürücü haqlıdır. Haqlı olaraq da ondan hansı inzibati qaydanın, hansı inzibati xətanın pozulmasıyla bağlı onu saxladığını öyrənir, soruşur. Bu halda isə təbii ki, ona kobud cavab verilir videodan göründüyü kimi və hətta dəstək üçün digər alaydan ona dəstək kömək edilməsi üçün post patrolun çağırılmasını tələb edir. Təbii ki, belə olan halda yol patrol əməkdaşının hərəkətləri yol hərəkət haqqında qanunun 84-cü maddəsində göstərilən vəzifələrdən kənara çıxması bu videodan açıq-aşkar sezilir. Qeyd edək ki, yol hərəkəti haqqında qanunun 84-cü maddəsinə görə yol hərəkəti təhlükəsizliyinin təmin edilməsində nəzarətin həyata keçirilməsi qaydalarına əsasən, yol polisi yol hərəkəti iştirakçılarına qarşı ədəb və nəzakətlə rəftar etməli, onlarla münasibətdə insanın şərəf və ləyaqətini alçaldan hərəkətlərə və sözlərə yol verməməlidir. Həmçinin yol hərəkəti iştirakçılarını saxladıqda dayandırmanın səbəbini, yol hərəkəti qaydalarının pozuntusu aşkar edilibsə, onun məzmununu və həmin pozuntunun bu qanunun hansı maddəsində nəzərdə tutulduğunu bildirməlidir. Bu belə ləzvət vətən uğrunda döyüş deyim elə ha. Mən polisiyada qulluq eləmişəm. Mən polisiyada qulluq eləmişəm.